Babam Erdem, az önce siz fikirlerinizi bildirende dediniz ki, Allah Teala'nın ilhamlandığı zamandır bahar fəslinin, Novruzun gelişi. Bəs Novruzun gelişi bir şairi necə ilhamlandırır? Əlbəttə ki, şairler Allah'ın sevimli bəndələridir. Ona göre sevimli ki, onlara özünü ifadə etmək qabiliyyəti verir. Təbii ki, şair ovqatının da ilim fəsilləri kimi fəsilləri mövcuddur. Qış şairə kədərli şiirlər yazdırır. Payız həsrətli niskilli şiirlər yazdırır. Yayda şair şən şiirlər yazır. Amma yazda qəribə bir sevinç şiirlər yazır. İnsanın kökü bilinməz, təməli bilinməz, qəribə bir sevinç bürüyür insanı. Hətta bilmirsən nəyə görə sevinirsən, amma sevinirsən. Hər bir şeydə, hətta bir dumanlı yerdə işıq axtarırsan, tunelin sonunda bir yol görürsən, yəni olmayan yerdə də bir sevinç axtarırsan da bu cür şeirlər yaranır. İndi istəyirsiniz o sevinç şeirlərindən birini. Çox məmnuniyyətlə dinləyərdim. Yazın yazdırdığı şeirlərdən biridir bu. Buyurun. Sevinək, qış ötdü, yaz gəldi yenə. Bir də qismət oldu bu bahar bizə, sevinək bu sevgi doğulan günə. Bu boyda dünyada gəldik üzrə. Dağılsın hardasa kədər buludu, sevinci açılsın bağlı qapılar. Dünya məhəbbətlə, nurla doludur. Sevinmək istəsək, çox şey tapılar. Nə qədər dünyada çay var, dəniz var, kədər ürəyimdən gendir, qaçaqdır. Nə qədər dünyada saf var, təmiz var, sevinməyə bir şey tapılacaqdır. Ayrılıq küləyə səndə narın, sevinək kiminsə sevinç payına, sevinək ürəkdə saf arzuların, göydə ulduzların sonsuz sayına. Axşam toranında, yol qırağında, kimi gözləyirsən ay tənha qovaq? Bir vəfalı sirdaş, dost sorağında, gəl bu tənhalığı dünyadan qovaq. Sevinək, hər bahar çiçəklər açır. Sevinç yox eləsin nifrəti, kini. Sevinək, nə yaxşı bəxtəvər uçur, vətən göylərində sülh göyərçini. Nə olsun təbiət, üç ay yaz olur. Nə olsun qarşıdan qış gəlir yenə, nə olsun insan növraz olur. Sevinək sevginin ölməzliyinə, sevinək vətənin ölməzliyinə. Çox sağ olun. Sağ olun. Çox gözəl, təşəkkür edirik. Əsli o abı havanı bizə yaşatdı sözün əsli mənasına doğrudan. Babam əlim, biz bayaqdan da Novruzdakı adət ənənələrimizdən danışırıq. Böyüklərin, belə deyək də, öz gedib qohumlarını yoxlamaları, onlara müəyyən tövsiyələrini verməyi, küsürləri barışdırmaqları. Bugünlər bu adət ənənələr qalırmı? Yəni, biz az öncə qeyd etdik, İsmaillıdan da aşağı elə. İsmaillidə bu adət ənənələr qorunub saxlanırmı? Düz deyirsiniz, İsmaillı misal gətirirsiniz. Çünki bilirsiniz ki, dağ rayonlarımızda, yəni İsmaillı dağ rayonudur, onların pis işlərlə, yaman işlərlə arası olmaz. Saf cəmaq. Bu mənada onlar bütün o adət ənənələri də qoruyub saxlayırlar. Bütün o yaxşı cəhətlərin hamısını yaşadırlar. Həm təbii ki, hamısını yaşadırlar. Və mənə elə gəlir ki, bu heç Novruzla da bağlı deyil. Bu bizim xalqımızın yarandığı gündən, onun qanında, genində olan o xüsusiyyətlərdir. O böyüyə hörmət deyirsiniz, məhz o xüsusiyyətlər. Böyüklərə ehtiramdır, nə bilim, qadınlara hörmətdir, ehtiramdır. Bunlar Novruzdan da, mənə elə gəlir ki, bunun tarixi qədimdir. Bu ehkamların, bu tərbiyənin tarixi çox qədimdir. Yəni, bu bayramla bağlı olmamalıdır əslində. Bayramla bağlı olmamalıdır. Əlbəttə ki, bayram bir gün olur, amma il 365 gündən ibarətdir, təbii ki. Və nə yaxşı ki, bizim xalqımız bunu bayramla bağlamır. Yəni, biz bunu elə bil ailə tərbiyəmizdən götürmüşük. Bəlkə də bayramın çox böyük rolu var ki, bizə bunu həmişə yada salır. Həmişə bizi bu mənada, yəni, düz yola səsləyir, istəmətləndirir, bir stimul yaradır, bizi unutqan olmağa qoymur. Yaxı, biz çərşənbələrdən danışırdıq. Mən onda istədim bir açıqlama verim. İndi icazə olarsa indi deyim ki, buyurun, buyurun. Bəşər öz tarixi boyunca bu həyatı təşkil edən, təsbit edən, nə bilim, o ünsürlərə
sitayiş edib, ehtiram göstərib, ibadət edib. Amma Noruz ilk dəfə, Noruz ilk dəfə bizim Noruzumuz. Bu dörd ünsürün həyatın o mütləq, mütləq, həyat üçün zəruri olan mütləq o dörd ünsürü bir yerə toplayıb. Dörd çərşənbə şəkilində bir yerə toplayıb. Yəni, bu gün də elə xalqlar var ki, o da ayrılıqda sitayiş edir, küləyə bir xalq sitayiş edir, hələ də qədim tayfalar var. Nə bilim, havanı ayrıca bir ilahi varlıq təsəvvür edir. Amma Noruzun mütərəqqiliyi və gözəlliyi odur ki, bu dörd ünsür burada birləşib. Birləşib və Noruz çox uzun, kəşməkeşli və tədrici bir yol gəlir. Sanki artıq bayram yeni günün, Noruzun, baharın qələbəsidir. Çox uzun bir məsafə keçib gəlir o çərşənbələrdən. Təsəvvür edirsiniz ki, oddan keçib gəlir, küləklərlə döyüşüb gəlir, torpaqdan yürərək gəlir, odda yanıb gəlir və nəhayət həyat, Noruz qələbə çalır. Həm də bu bir rəmzi məna daşıyır. Yəni, həm doğrudan da çox elmi təməli olan, elmi əsasları olan bir bayramdır. Həm də rəmzi bir bayramdır ki, həyat qalib gəlir. Təzəlik köhnəli üstəliyir, xeyr şərə qalib gəlir və dünyada yaxşılar həmşə yamandan çoxdur. Bu bir həyatın rəmzidir. Bu bayram ona görə bu qədər sevilir. Bir daha bizim alim dostumuz, təkrar edirəm ki, bunu mənəviyyat bayramı adlandırdı, bahar bayramını, Noruz bayramını. Əlbəttə ki, bu, deyirəm ki, ən son ümidlərim belə cücərən bir məqamıdır. Mən də bu məqama aid bir şiir yazmışam, istəyirsiniz? Buyurun. Bu məqamda onu ifa edeyim. Buyurun, deyin. Çıx qatar yoluna, bahar gələndə. Mən sənə çiçəkli bahar göndərim. Vüsal meyvəsindən dada bilmədik. Sənə hər meyvədən rübar göndərim. Çıx qatar yoluna payız olanda, uçan durnalarla salam yetirim. Çıx qatar yoluna qaş qaralanda, o qərib axşamı qəm yetirim. Çıx qatar yoluna küləyə səndə, dağılan saçını darıyım sənin. Çıx qatar yoluna hər gün, hər zaman, bilim ki, mən har darıyım səni. Çıx qatar yoluna, yağış yağında, başının üstündə çətir tutaram. Çıx qatar yoluna elə özüm də mənzilə yetməyən qərib qataram. Çıx qatar yoluna, hər gün, hər səhər, çıx qatar yoluna, məni qarşıla. Bəlkə bir ömürlük çəkdəsə bu səfər, mən gələ bilmirəm, məni bağışla. Mən gələ bilmirəm, məni bağışla. Çox təşəkkürlər. Çox gözəl. Baba müəllim hər zaman nəsə şeir deyəndən sonra görürsünüz, bir anlıq bir sükut olur. Əslində bu sükut öz sözünü deyir məqamında. Çox sağ olun oradan da. Buyurun, baba müəllim. Dünyanın sevinci, həm də qəmiyik. Bir tarın alışan qoşa simiyik. Yarıya bölünmüş alma kimiyik. Bir üzü mənəmsə, bir üzü sənsə. Səsini eşidək yağan yağışı, hər gələn baharı, hər ötən qışı, dünyaya boylanan bircə baxışın, bir gözü mənəmsə, bir gözü sənsə. Tənha yolçulara bu yollar çətin, dərələr keçilməz, qayalar mətin, məhəbbət adlanan bir məmləkətin, bir dağı mənəmsə, bir düzü sənsə. Şirindir, acıdır sevginin dadı, vüsal bir adıdır, həsrət bir adı. Məhəbbət özü bir bütöv dünyadır, gecəsi mənəmsə, gündüzü sənsə. Qoşa gülləriyik, biz bu çəmənin, bu lalə mənimdir, o nərgiz sənin. Məhəbbət adlanan şirin nəğmənin, bir sözü mənəmsə, bir sözü sənsə. Məhəbbət adlanan şirin nəğməni, bir sözü mənəmsə, bir sözü sənsə. Çox təşəkkürlər. Çox sağ olun, baba müəllim.